Salam, hər vaxtınız xeyir olsun. Siz və tamaşaçılarımızı Ağdamın İmarət kompleksindən salamlayırıq. Bugün Mədəniyyət Nazirliyi tərəfindən bura media tur təşkil olunub və müxtəlif media qurumlarının nümayəndələri Ağdam İmarət kompleksinə gəlib, həm işğal dövründə erməni vandalizminin izlərini, həm də işğaldan sonraki dövrdə təmir quruculuq işlərini detallı şəkildə çəkib İctimaiyyətə təqdim etmək niyyətindədirlər. Qeyd edim ki, Ağdam İmarət kompleksi bir neçə hissədən ibarətdir. Birinci hissədə məndən sol tərəfdə yerləşən İmarət sarayı yerləşir. Bura Pənahəli xanın evi, Pənahəli xanın sarayı da deyilir. Belə ki, bu saray 1738-ci ildə Pənahəli xan tərəfindən tikilib və o dövrdə ən dəbdəbəli evlərdən, tikililərdən biri olub. Elə imarət sözünün etimoloji mənası da buradan qaynaqlanır. Belə ki, Qarabağ dialektinə görə imarət böyük və gözəl tikili, dəbdəbəli ev mənasındadır. Məndən sağ tərəfdə isə sonrakı dövrlərdə xanlığın nümayəndələrinin dəfn olunduğu məzarlıq yerləşir. Bu məzarlıqda 30 illik işğal dövründə ermənilər tərəfindən dağıdılıb. Bax, burada görürsünüz, qəbrüstü abdələr sökülüb və yaxud bir çoxları başqa yerlərə daşınıb. Amma bütün bunlara baxmayaraq, bu gün sürətli şəkildə təmir və bərpa olunur, restorasiya olunur. Onu da qeyd edək ki, bu gün artıq bir ildən çoxdur ki, konsepsiya dövlət başçısı tərəfindən təsdiqlənib və təmir quruculuq işləri sistemli şəkildə həyata keçirilir. Konsepsiyanın bir neçə mərhələsi var. Bu mərhələlər barədə istərdim ki, Mədəniyyət Nazirliyinin aparat rəhbəri Xanlar Ağalarov bizə məlumat versin. Xanım, mənim xoş gördük. Əvvəlcə onu qısa olaraq sizdən soruşaq. Bura gələndə imarət kompleksi hansı vəziyyətdə idi və təmir quruculuq işləri çərçivəsində hansı vəzifələr qarşıya qoyuldu? İndiyə qədər olan dövr ərzində biz o vəzifələrdə hansını yerinə yetirmişik? Qarabağ xanlığının banisi Pənahəli xanın sarayı bildiyiniz kimi işğal dövründə dağıntılara və vandalizmə məruz qalan tarixi memarlıq abidələrimizdən biridir. Pənahəli xanın sarayının Azərbaycan ərazisindəki digər xan saraylarından fərqləndirən xüsusiyyəti ondan ibarətdir ki, burada gördüyünüz kimi həm də Qarabağ xanlığının nəslindən olan görkəmli şəxslərin türbələri və onların sonrakı dövrlərdə məzarları burada yerləşir. Bu ilin aprel ayından ərazidə kompleks arxeoloji tədqiqatlara da başlanılmışdır və artıq tədqiqatların birinci mərhələsi yekunlaşmaq üzrədir. Ərazidə 213 qəbir məzar aşkar edilmişdir və oradan bu qəbirlərdən alınan nümunələr 30-a yaxın nümunə müvafiq elm mərkəzlərinə xarici ölkələr də daxil olmaqla göndərilmişdir və həmin nəticələrə uyğun olaraq bu saray ümumilikdə kompleks haqqında məlumatların əldə olunması gözlənilir. Bu həm də bu tədqiqat, arxeoloji tədqiqat imkan verəcək ki, Qarabağ xanlığının ailə şəcərəsi, burada olan dəfn olunmuş o görkəmli nümayəndələri barədə də müəyyən məlumatlar daha dəqiq öyrənilsin. Çox sağ olun, təşəkkürümüzü bildiririk. Hörmətli tamaşaçılar, onu da qeyd edək ki, konsepsiya çərçivəsində imarət kompleksi 3,3 hektar ərazini əhatə edir və təmir quruculuq işləri qeyd etdiyimiz kimi imarət kompleksinin tərkibinə daxil olan abidələrin hər birində aparılacaq və tezliklə istifadəçilərin, yerli və xarici ziyarətçilərin baş çəkəcəyi əsas məkanlardan birinə çevriləcək. Hələlik bizdən bu qədər. Xəbərlərin növbəti buraxılışında isə canlı bağlantılar vasitəsilə 6000 kvadrat metrlik ərazidə, yəni məzarlıqda aparılan arxeoloji qazıntılar, tədqiqat işləri ilə bağlı sizə ətraflı məlumat verməyə çalışacağıq. Həqiqətən də çox acınacaqlı, qan dondurucu faktlar var ki, onları sizə təqdim edəcəyik. Hələlik bizdən bu qədər.